dersimizin evvelki bir neçə dəqiqəsini biz həsr edirik sizlə. Deməli 44 günlük vətən müharibəsində keçirilən olan hadisələrə, onun şərhinə və ondan sonra yeni dərsə, vaxt qalsa yeni dərs mövzusuna keçək. Deməli biz bildiyimiz kimi 2-ci Qarabağ müharibəsi hansı günlər təsadüf elədi? Emin. Cavab verirsən sualın bu. 27 sentyabrın 27-sindən bəli, noyabrın 10-una qədər davam elədi. Və 44 gün müddət ərzində Azərbaycan ordusu, Azərbaycan əsgəri öz əzmkarlığın bütünlüklə ortaya qoya bildi. Biz bilirik ki, bildiyimiz kimi, deməli 1992-ci ildən 92-93-cü illərdə bizim torpaqlarımızın 20% deməli düşmən tapdağı altına alınmışdı. 1988-ci ildə bizim o mənfur qonşularımızın, mənfur o düşmənlərimizin, ermənilərin başladığı o torpaq istəmək siyasəti nəticəsində bilirik ki, artıq onlar 90-cı ildə, 1990-cı ildə, 91-ci ildə başladılar bizə qarşı artıq daha da bunu silahlı soyqırımdan həyata keçirməyə. Bu 91-ci ilin axırında Şuşa ətrafında bir çox kəndlərin alınması ilə nəticələndi, düşmən tərəfinə işğaldan nəticələnmişdi. 88-ci ildə bizim həmvətənlərimiz, Ermənistanda yaşayan həmvətənlərimiz, Xan kəndi yaşayan həmvətənlərimiz oradan qovulmasa nəticələndi. Öz dədə-baba yurtlarından qovuldular. Və 1992-ci ildə 26 fevralında hansı hadisə baş verdi, hansı faciə yadımıza qaldı? Bəli, Xocalı faciəsinə yaddaşlarda qaldı. Ondan sonra da, ondan 1-2 ay sonra başladı artıq rayonlarımızın hamısının işğalı ilə nəticələnməyə. Xocalın işğalı, Şuşa, Laçın, Ağdam, Ağdərə, ondan sonra Kəlbəcər, Füzuli, bunların hamısı Zəngilan, Qubadlı, Cəbrayıl düşmən tərəfindən işğal olundu. Artıq biz 1992-93-cü ildən indiyə qədər biz öyrənmişdik ki, ancaq yadımızda həmişə sizdən soruşurduq ki, hansı rayonumuz, hansı tarixdə işğal olunub? Yadımızda uşaqlar. Biz ancaq bu cür işğallara baxırdıq, rayonların işğal olunma tarixlərini qeyd edirdik hər vaxt, hər ildə bir dəfə. Ancaq, demək, 94-cü ildə atəşkəs imzalandıqdan sonra tərəflər arasında Azərbaycan ordusu möhkəmlənməyə başladı, ordu quruculuğu möhkəmləndi. Biz gördük ki, bunun ən gözəl nəticəsində, bax, bu 44 günlük baş verən müharibədə gördük, bax, nə cür ordu quruculuğunun möhkəmlənməsi özü nə cür quruculuğunun möhkəmlənməsi özü nə cür göstərdi. Deməli, artıq biz bunun ən gözəl nümunəsini gördük. Deməli, birinci dəfə 2016-cı ilin aprelində baş verən 4 günlük müharibə vaxtı artıq bizim ordumuz haran əldə elədi, hansı yüksəklər, hansı kəndi aldı düşmənlə? Corc Mərcanlı kəndi Cəbrayılın, Lələtəpə və Talış yüksəklərini düşməndən aldı. Bu da ki, çox böyük bir strateji əhəmiyyətli olan yüksəklər idi. Ondan sonra artıq biz, Azərbaycan ordusu inandı ki, biz düşməni belin qıra bilərik, hücum edib ondan nəsə eləyə bilərik, müvəffəqiyyəti əldə eləyə bilərik bu yolda. Və bu da ki, çox böyük bir psixoloji üstünlük deməkdir düşmən tərəfindən. 2020-ci ilin 27 sentyabrında da ordumuz düşmən üzərinə əks həmləyə keçdi. Sürətli əks həmləylə artıq biz bilirik ki, görün, bütün işğalda olan rayonlarımız düşmən tərəfindən İşğal olunan rayonlarımız hamısı ələ keçirildi, düşmən tapdağına azad olundu. Düzdür. Və burada da hamımızın tanıdığımız bütün sosial şəbəkələrə baxırıq. Hər gün ona vaxtımız olanda izləyin sizdə. Sonra televiziya verilişləri hamısı İgid olanların sağ qalmış, yaralanmış və şəhid olmuş bu müharibədə İgid oğullarımızın hamısının təbliğatını aparırlar. Baxın, o İgidlərimizi tanıyın. Və sizə onu da qeyd edeyim ki, 8 noyabr, deməli, zəfər günü elan olundu Azərbaycan Prezidentinin sərəncamı ilə. Bilirik ki, bu yaxınlarda ayın 10-da, dekabr ayının 10-da hansı hadisə baş verəcək? Bəli, hərbi parad keçiriləcək. Bu da bizim müvəffəqiyyətimizdir. Bu müharibədə itkilərimiz var bizim və düşmənin itkiləri. Gə
Gəlin onları da sizlə müqayisə edək. Deməli, Azərbaycan neçə şəhid verir uşaqlar? 2783. Bəli, 2783 nəfər bizim ordumuzun şəhidi var. Onlardan 103 nəfəri tanınmaz olduğuna görə, bəli, DNT testinə verilib, yəni öyrənmək üçün, kimliyi təyin etmək üçün. 100 nəfərdən artıq hərbi qulluqçumuz itkin düşüb, 1245 nəfər yaralıdır. Və indi müqayisə ilə görə düşmənin itkiləri nə qədərdir? Düşmən 8472 nəfər düşmənin itkisi var. Leşləri var onun bu müharibədə. O da ki, bizim itirdiyimizdən 3 dəfədən də çoxdur hesablayanda. 13000 yaralısı var, 3000-də itkin düşən onların hərbi qulluqçuları var. Yəni, bu da ki, bizim Azərbaycan ordusunun igidlərinin göstərdiyi şücaət nəticəsində və ölkə prezidentinin, Ali Baş Komandanın onun verdiyi sərəncama uyğun olaraq təltif olunacaq hərbi qulluqçular. Yəni, sizə deyim, hansı orden medallarla təltif olunacaq, onların siyasında biləsin. Deməli, Azərbaycan Respublikasının Vətən Müharibəsi iştirakçısı medalı, sonra arxa cəbhədə xidmətlərə görə medalı, döyüşdə fərqlənməyə görə medalıdır. Bir də bundan əlavə, hansı rayonlar düşmən tapdağından azad olunursa, həmən rayonda iştirak edən hərbi qulluqçulara medallar veriləcək. Məsələn, Füzulinin azadlığı uğrunda göstərdiyi igidliyə görə, Şuşanın azadlığı uğrunda göstərdiyi igidliyə görə, Laçının, Kəlbəcərin və ardıcıl olaraq hansı hərbi qulluqçu harada iştirak edibsə və ən zəfər ordenimizdə var, ən böyük biz indiyə kimi deyirdik ki, Azərbaycan hərbi qulluqçularının ən böyük deməli, tanınma medalı hansıdır? Ən yüksək fəxri ad. Aysa, Qızıl Ulduz onun medalı idi, amma hansı ad idi o? Bəli, Azərbaycan Respublikasının Milli Qəhrəmanı fəxri adı. İndi isə Vətən Müharibəsində seçilən igidlərimizə Vətən Müharibəsi Qəhrəmanı adı veriləcək və onu sizin nəzərinizə çatdırım ki, Vətən Müharibəsi Qəhrəmanı fəxri adı Milli Qəhrəman fəxri adından yüksəkdə tutulur. Ona görə də deməli, Vətən Müharibəsi Qəhrəmanı fəxri adında, deməli, həmən onun ordeni taxılanda sol tərəfə, o Milli Qəhrəman ordenindən əvvəl taxılır. Aydın oldu uşaqlar. 10-cu sinifin şagirdlərisiniz. Gələcəyim bilmək olmaz sinisinizdən hansınınsa başqa sənətlərində sahibi olasınız müxtəlif və eyni zamanda sizin içinizdən də gələcəyim ordu quruculuğunda iştirak edən şəxslər, hərbiçilər, zabitlərimiz, generallarımız çıxacaq. Yəni, mən buna bütün varlığına inanıram. Və çalışaq ki, harada olduğumuzdan, hansı peşənin sahibi olduğumuzdan asılı olmayaraq, vətənimizi sevək, öz üzərimizə düşən vəzifəni vicdanla yerinə yetirək.